Əməkdar mədəniyyət işçisi operator Nərman Şıxəliyev vəfat edib. Qala TV xəbər verir ki, o 88 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Nərman Məşədi Səttar oğlu Şıxəliyev 1934-cü ilin 14 oktyabrında Bakıda anadan olub. 1956-cı ildən Azərbaycan Dövlət Televiziya Komitəsi yaranan gündən burada kino operator kimi fəaliyyət göstərib. Uzun illər Ekran Yaradıcılıq Birliyində çoxlu televiziya filmləri çəkib. Azərbaycan Dövlət Televiziyasının kino operatoru Nərman Şıxəliyev proqram direktorluğunun efir qabağı komissiyasının üzvü olub. Əmək veteranı olan Nərman Şıxəliyev Milli Televiziyanın inkişafındakı böyük xidmətlərinə görə 30 dekabr 1981-ci ildə Azərbaycan SSR Əməkdar Mədəniyyət İşçisi Fəxri adına 4 noyabr 2006-cı ildə isə tərəqqi medalına layiq görülüb.